Region ASTV 2024 Bələdiyyələr adlı layihəsinin sorğusundan start verdi. Gəlin görək, Uzuntəpə ərazi üzrə seçilmiş bələdiyyə sədrinin iş fəaliyyətinə seçicilər razıdırmı? Əməkdaşlarımızın Uzuntəpə kənd ərazisində həyata keçirdiyi Bələdiyyələr adlı layihəsinin sorğusu heç də ürək açan olmadı. Bu biabırçılığa kim dözər? Beləki bələdiyyə işləyə bilər? Adırlardan açıq aydın görünür ki, bu kənddə bələdiyyə sədri Nicat Abbasovun adı var, fəaliyyəti isə yox kimidir. Məni burada döydülər. Başda Nicat müəllim başımı vurdu divara. Mavini Həmdullah Cəfərov, təsərrüfat müdiri Rüqar Fərəcov və baş vergi müfəttişi heç bir yer qurtarmamış, ali təhsili olmamış. Döydülər, burada kurtkamı cırdılar. Nicatın gəldiyi gündən bu günə qədər mən dəfələrlə müraciət eləmişəm ki, bu insan düz yoldadır, bu insan əri yoldadır. Daxili İşlər Nazirliyinə də müraciət eləmişəm, bunun saxta əməlləri ilə bağlı. Gedir icarədardan qoyun alır, quzu alır, nə bilim tonlarla arpa alır, buğda alır. Sistemə pul oturmadan gedir çöldən alır. Kənd sakinlərindən adlarının hallanmasını istəməyən şəxslər iddia edirlər ki, Uzuntəpə kəndinin 1100 hektara yaxın örüş torpaq sahəsi var. Onun 330 hektar torpaq sahəsi hərrəzə çıxarılaraq icarədarlara verilir. Qalan torpaqlarda isə əldə edilən vergi gəlirlərinin taleyi müəmmalıdır. İbrahimov İbrahim Əli Sahiboğlu Uzuntəpə kəndinin sakiniyəm. Şəxsən mənim öz yolumda, indi bu dəqiqə mənim həyatıma gedəsiz, şəhidin, bu şəhidin qapısından 7-8 metrə kənara mənim indi bu dəqiqə uşağım məktəbdə qucağıma götürürəm uşağı, gətirib çıxardıram şəhidin evinin yanına. 5 metrə, 6 metrədir aramız. Mövcud şəraitlə bağlı ərazi üzrə bələdiyyə sədrinə müraciət eləmişsiniz? Bəli, eləmişəm. Elə deyir, bugün sabah vergini ödəmişəm. Torpaq vergisidir, bir də çöl pay torpağımıdır. Hamısının vergisini də vermişəm. Sizcə kənddə bələdiyyə tərəfindən toplanmış vergi pullardan kəndin inkişafı üçün istifadə edilirmi? Mən üçün yox. Bu biabırçılığa kim dözər? Beləki bələdiyyə işləyə bilərmi? Həqiqətən də sözün bitdiyi yerdir. Çünki burada baxırsan, ümumilikdə 50 metr. Bəli. Sanki qəsdi qərəzliyin nümayiş olduğu hiss olunur ki, bu 50 metrin sağ tərəfində də qumdur, sol tərəfində. Yalnız bu 50 metriyə qum tökülməyib. Sizcə bunların sizdən qəsdi qərəzi yoxdur ki? Xeyr, yoxdur, ancaq səbəbin bilmirəm də nədir. Əraziyə nəzər saldıqda görünür ki, həqiqətən də burada insan hüquqları kobud şəkildə pozulub. Allah şəhidlərimizi rəhmət eləsin. Biz şəhidlərimizin qarşısında baş əyirik. Yəni bugünkü gündə bu azadlığı o şəhidlər bizə nəsib eləyib. Ruhları şad olsun. Lakin yerli qurumlar, bələdiyyələr burada ayrı seçkilik edirlər. Yolun sol tərəfinə qum tökülür, sağ tərəfinə qum tökülür. Ümumilikdə 50 addım məsafəyə sanki bir qərəz olaraq bu ağsaqqalın ümumi istifadə etdiyi yola qum tökülmür. Və nəticədə buyurun görün, bu dəhşətdir. Bələdiyyələr adlı layihəmizin sorğusunda Cəlləbad rayonu Uzuntəpə kənd ərazisində əkin sahələrinin hansı formada, hansı təyinatı üzrə bölüşdürülməsi məqsədilə ərazidə çəkiliş aparan zaman gördüyünüz kimi qarşıda Uzuntəpə kəndinin qəbristanlığı və buradan insanlar öz ölülərini dəfn etmək üçün qarşıdakı qəbristanlığa aparırlar. Burada isə kəndin bütün tör töküntüləri, bütün zibilləri düz qəbristanlığın yolun üzərinə töküblər. Buradan da görünür ki, Cəlləbad rayonu Uzuntəpə kənd bələdiyyəsi öz yerində deyil. Kənddə yalnız başı qarışıb bələdiyyəyə, yəni özünə aid olan işlərlə məşğuldur. Amma sırf bələdiyyə üçün nəzərdə tutulan və kəndin inkişafı üçün nəzərdə tutulan işlər göz önündədir. Buyurun, baxın. Həqiqətən də bir abırçılıqdır. Həm də ekologiyaya ciddi ziyandır, həm də ki, əxlaqlı dəyərlərdən buradan kimsə öz ölüsün qəbristanlığa dəfn etmək üçün gedəndə bu zibilin yanından gəlib keçməsi üfnət iyi. Görəsən o bələdiyyə sədri həmin cənazəni buradan aparanda utanırmı? Bax, sual burada doğurur. Çox təəssüf, biz hesab edirik ki, bununla bağlı Ekologiya və Tərbiyə Səhvətlər Nazirliyi Cəlləbad rayonu Uzuntəpə kəndində ekoloji cəhətdən ətrafı çirkləndirən bələdiyyə ilə bağlı ciddi tədbir görəcək. Kənd adamlarına gəlib baxırlar. Hələ də gəlib baxırlar. O bir çək. Bu iyidən
Biz ərazidə çəkiliş aparan zaman düşünürdük ki, vətəndaşların ya yol problemi, ya da torpaq problemi ortaya çıxacaq. Lakin müşahidələrimiz onu göstərir ki, Cəlilabad rayonu Uzuntəpə kəndində vəziyyət olduqca ağırdır. Kənd antisantar şəraitdə insanlar bu kənddə yaşayır. Hara baxırsan zibil, baxın, insanların mütəmadi hərəkətdə yolun sağı, solu və digər istiqamətlər hər biri zibildir. Buradan açıq aydın görünür ki, bu kənddə bələdiyyənin adı var, amma işi yoxdur. Hesab edirəm ki, müvafiq qurumlar bu kəndlə bağlı araşdırma aparmalıdır. Görək, bələdiyyə sədri bugünə qədər hansı işlərdən məşğul olub, bələdiyyə qurumu olaraq bu kəndə nə kimi fayda verib. Görünən mənzərə isə bələdiyyənin iş fəaliyyəti sıfır altındadır. Rızayev Pərnav Fərzuloğlu, şəhid atasıyam. Kənd bələdiyyəsinin fəaliyyəti sizi qan edirmi? Yox, qanı eləmir. İki dənə şəhid var bu küçədə. Heç biri də maraqlanmır bizimlə. Nə küçəyin də bu yolu da gördüyünüz kimi yolu öz vəsaitimizlə çəkmişik. İki dəfə, üç dəfə yolumuzu çəkmişik öz vəsaitimiz. İndiyə kimi də heç kim, nə bələdiyyə olsun, kəsəvəti olsun, icra nümayəndə olsun, maraqlanan yoxdur bizimlə. İddialara aydınlıq gətirilməsi üçün Cəlilabad rayonunun Uzuntəpə kənd bələdiyyəsinə yollandı. İş vaxtı olmasına baxmayaraq bələdiyyə sədri Nicat Abbasov yerində olmadı. Telefonla əlaqə saxlayıb idarəyə gəlməsini xahiş etdi. Bələdiyyə binasının qarşısında olduğumuz zaman əməkdaşlarımıza yaxınlaşan Uzuntəpə kənd bələdiyyə sədrinin mühasibi Ramazanlı Elçinin dedikləri isə bizi şoka saldı. Mən Ramazanlı Bəhruz Elçioğlu, Cəlilabad rayon Uzuntəpə bələdiyyəsinin baş mühasibi vəzifəsində çalışıram. Abbasov Nizad Habiloğlu ilə işləyirəm. Mart ayının 18-də saxta protokol tərtib eləmişdi əmək haqqının çıxarılması barəsində. Mən saxta protokolu gördüm, ödəniş tapşırığına və hesab nömrəsində imza atmadığım üçün axşam saatlarında, indi bilmirəm, qrup təşkil ediblər, mütəşəkkil qrup. Ki, Bəhruzi səhər Ramazanlığı döyəcək və Bəhruzi şantajı eləyəcək, şərriyəcək. Elə də oldu. 19-u səhər-səhər mən öz xidməti otağımda idim. Məni Samir müəllim gəldi, çağırdı ki, Nicat müəllim sizi çağırır. Mən gəldim otağa daxil olanda, gördüm Nicat müəllim oturub öz xidməti otağında başda siqaret çəkir. Birinci olmaz ictimai yerdə siqaret çəkmək, özdə dövlət idarəsində siqaret çəkmək özü bir ədəbsizlikdir. Siqaret çəkir. Yanında Vüqar Fərəc oturmuşdu. Başda, bu başda Həmdullah Cəfərov oturmuşdu, Samir müəllimə usta idi. Mən otağa girəndə Famil Cənnətov mənim arxamdan fırlandı, gəldi, qapını içərdən bağladı. Mən Famil Cənnətova deyəndə ki, niyə qapını bağlasın, dedi ki, bizim işimiz var, işimizi qutaraq, sonra qapını açacaq, vətəndaşlar bizə maneçilik olmasın, eləməsin. Mən elə həmən anda, oturmaq istədiyim anda oturmadım. Oturmadım, mən qapıya yaxınlaşdım. Mənə Həmdullah Cəfərov və Nizad Abbasov tərəfindən təhqiramiz sözlər oldu. Mən üçün, yəni sən niyə ödəniş tapşırığına imza atmırsan, sabah bayramdır, biz bayram keçirtmək istəyirik, bizə əmək haqqı lazımdır. Mən də onların suallarına cavab olaraq bildirdim ki, protokol saxtadır. Nə tər protokol saxtadır? Dedim, bizim Uzuntəpə bələdiyyəsinin katibi vəzifəsində Sabir Süleymanov çalışır. Vaxtı ilə bələdiyyənin sədri idi, indi Sabir Süleymanov çalışır. Mən Sabir Süleymanovla əlaqə saxlamışam, telefon vasitəsilə əlaqə saxlamışam. Sabir Süleymanov mənə telefon vasitəsilə deyib ki, Bəhruz müəllim, mən o protokola katib kimi imza atmamışam, o imzada mənim xəbərim yoxdur. Mən həmən anda da mən gedib ödəniş tapşırığına hesab nömrəsində imza atmadım və məhkuzu vermədim bu səbəbə görə. Yəni, protokol saxta idi. Protokolun saxta olduğunu bildiyim anda Famil Cənnətov protokolu bizim üstündən götürdü, cırdı. Mən bu günlər elə bir vəziyyətə qalmışam ki, mən buradan ərzə yazım çıxım gedim. Saxtakarlıqla doludur. Oktyabrın 1-də icarədar Rəsul Rufuliyevdən 800 manat gedir evindən pul alır. Rəsul Rufuliyev mənə telefon açır. Deyir ki, Bəhruz müəllim, mən pulu köçürmüşəm. Pul sistemə köçüb, köçməyib. Deyirəm, köçməyib. Pulu əllə alıblar. Mən polisin gücü ilə oktyabrın 4-də pulu qaytarmışam. Faktardır. Yəni, Daxili İşlər Nazirliyinə də müraciət eləmişəm, bunu saxta əməlləri ilə bağlı ədliyə də müraciət eləmişəm və digər qurumlara da müraciət eləmişəm. Yəni, prokurorluq orqanları inanıram, şəffaf, qərəzsiz, düzgün bu işə baxacaq. Mən dövlətimə güvənirəm, prokuror orqanlarına güvənirəm. İnanıram ki, cinayətkarlar öz cəzalarını çəkəcək. Vergini və yaxud da icarəni gedir çöldən çölə alır.
gedir icarədardan qoyun alır, quzu alır, nə bilim tonlarla arpa alır, buğda alır, sistemə pul oturmadan gedir çöldən alır. Digərlərinə birinə deyir 300 manat, birini sənədləşdirir 30 manatla. Babalar hamısı neqativ hallardır da, bu bələdiyyənin adına olan mənfi hallardır. Yəni nicatın gəldiyi gündən bu günə qədər mən dəfələrlə müraciət eləmişəm ki, bu insan düz yoldadır, bu insan əri yoldadır. Mənim əlimdə subutlar var. 26 avqust 2023-cü il tarixdə 20 kamaz kalyer adlı yerdən pəsok qum çıxarmışıq. Və 19:35-də saatını da deyirəm, imza atmışam, vermişəm. Gedib 30 kamaz yazdırıb. Deyirəm sən niyə maliyyə pozuntusuna yol verirsən də, sən niyə büdcəni talayırsan? Sonra Allah rəhmət eləsin şəhidlərimizi, ruhları qarşısında baş əyirəm. Rəşad Quliyev var burada, şəhidimiz var. Onun küçəsinə 6 kamaz şebel tökmüşdü. Onu yazmışdı 10 kamaz. Bax belə bunun artımları var. Məsələn küçəyə tökür 5 kamaz, yazır 15 kamaz. Bax beləncə yəni bu rüşvətin korrupsiyasında üzür. Suallarımızı cavablandırmaqda aciz qalan Uzuntəpə kənd bələdiyyə sədri Nicat Abbasov həyəcandan özünü itirərək güya telefonla zəng gəldi. Mən sizin suallarınıza cavab verə bilməyəcəm deyib, sanki uşaq tək qaçmağı üstün tutdu. Hörmətli Murad müəllim, mənim sizə böyük hörmətim var çoxdan. Həm də çox gözəl, obyektiv jurnalistsiniz. Obyektiv də veriş aparırsınız. Mənim verdiyiniz bu sualı mən belə dəyərləndirərəm. Cəlləbadovun Uzuntəpə kəndin bələdiyyəsinin son zaman apardığı bu işlər tamam bizi qane etmir. Bələdiyyənin özündə, öz otağında, öz idarəsində xoşa gəlməyən xülqanlıq hərəkətləri bu vahşi yerə göyə sığandır. Mən bunu eşidəndə şok vəziyyətində qaldım. Bələdiyyə sədri və onun ətrafı belə hərəkət etməyin. Bu, heç bir əxlaqa sığışan şeydir. Mənim yenə özüm zəng vurdum bələdiyyə sədrini, bu əhvalatı eşitdim. Bu əhvalatı eşitdim və ona dedim ki, şəxsən sənin seçilməyində, gəlməyində mən 250 tərəfdar olan adam olmuşam. Amma bu hərəkəti mən görəndən sonra mən dedim, artıq nə tərdir, siz yerinizdə deyirsiniz. Bələdiyyələrə rayon icra hakimiyyətinin başçısı bəli, böyük sərbəstlik verib. Bələdiyyələr işinə qarışmır. Amma bələdiyyələrin işinə qarışmayanda bələdiyyələr də belə öz başınalıq etməməlidir. Mən elə bir növbəti vallarından deyim. Adi bir mənim icara torpağım var. 5 ildir, 6 ildir, 7 ildir, 8 ildir məndə bu icara torpağını. Mən onun çıxarışını ala bilmirəm. Bu adam məndən sonra 4 ay bundan qabaq torpaq icara götürən çıxarış alıb. Cəl Uzuntəpə kəndinin vətəndaşı olmayan şəxs icara torpaq götürüb. 40 hektarla, 50 hektarla. Bunların dərhal çıxarışları hazır. Amma yerli adamlara çıxarış verilməyib. Yerli adam nə onun azotundan, gübrəsindən istifadə edə bilmir, nə o verilən puldan istifadə edə bilmir. Mərhum elib bu. Bələdiyyə, mən bir neçə dəfə bunu irad tutmuşam. Demişəm, sən yerində deyirsən, mən bir ağsaqqal kimi, Cəllabad, nə ki Uzuntəpə, Cəllabad ağsaqqalların biri kimi. Mən bəzən bələdiyyələrin etdiyi hərəkətdən narazıyam. Vətəndaşlar narazılıq etməməlidir. Sən vətəndaş seçibsən, vətəndaşa xidmət eləməlisən. Mənə elə gəlir ki, belə bir şey bələdiyyələrin apardığı belə hərəkətlər bizim cənab prezidentin siyasətinə ziddir bu. Bizim bütün Azərbaycan ölkəsinin, Azərbaycan dövlətinin bu cür güclü inkişafına ən böyük xəlal gətirən bir epizoddur bu. Bələdiyyə sədri mühasibin döyülməsi məsələsinə isə aydınlıq gətirən bələdiyyə nümayəndələri məsələyə belə aydınlıq gətirdi. Alo. Bəli. Salam əleyküm. Əleyküm. Vüqar Fərəcovlu danışan. Bəli. Vüqar müəllim, sizi mətbuatdan regional TV-nin rəhbəri Murad Hüseynov narahat edir. Bəli, işləyirəm. Vüqar müəllim, bir məsələ ilə bağlı sizi narahat elədik. Uzuntəpə kəndindən kənd bələdiyyə sədrinin mühasibi Ramazanlı Elçin, bu adda şəxs tanıyırsınız? Bəli. Biz həmin kənddə çəkilişdə olduğumuz zaman bizə yaxınlaşdı Ramazanlı Elçin. O bildirdi ki, ayın 19-3. ay 2024-cü il tarixində
Siz belediyenin otağında ve bir neçə nəfər şəxsle onu döymüşsünüz. Onunla bağlı ne deyə bilərdiniz? Kardeş, yalan ifade o. Yani belediyenin otağında kapını bağlamışsınız. Belediyenin rəhbəri Nicat Abbasov, Həmdullah Cəfərov, siz Vüqar Fərəcov və baş vergi müfəttişi Famil Cəmilov. 4 nəfər bir yerdə onu döymüşsünüz. Belə bir iddiam irəli sürür. Kardeş, yalan ifadə, elə bir şey ola bilməz. Yani kimisə döyməz, ya və yaxud da ki, kimlərsə yığışıb, elə bir şey eləmək, döymək. Mən Qarabağ qazısıyam, 2-ci qrup Qarabağ qazısıyam. Özüm de yani ki həmin o adamı görsünüz, məni görsünüz, yani bilərsiniz ki, yani nədir, mənim özüm de hamı tanıyır. Yani qazilər de tanıyırlar, yani bu bilirlər ki, yani nə tər adamam. Özüm de yani elə bir şey ola bilməz ki, kimisə mənim yanımda döyələr və yaxud da mən kimisə idarədə döyəm. Mən özüm Qarabağ qazısıyam, həm də ki, yani dövlətimi sevən bir insanam. Dövlətçilikə qulluq eləyən adamı. O ki, qaldı ki, mənim yanımda kimisə döyələr və yaxud da mən kimisə döyəm. Mənim döyüdüyüm adam birincisi, o dövlətimiz var, dövlətçilik var. Dövlət hər bir şey, yəni qurumlarımız var. O adam səhv eləmirəmsə dedilər, prokuraturaya da verib, polisə də belə bir şey var, belə bir şey deyil. Bəli, bəli, bəli. Yəni ki, orada subut deyəndə ki, yəni elə bir şey yoxdur ki, kimisə döyülə. Kimisə qapını bağlayıb döyələr mənim yanımda özdə. Yəni elə bir şey ola bilməz. Mən heç kimi döyməmişəm. Aydındır, biz belə başa düşürük ki, iddiamları qəbul etmirsiniz. Yox, yalan iddia, elə bir şey olmayıb, bax, qardaş, başa düşürüm, elə bir şey olmayıb. Həmdullah Cəfərovla danışıram, elədir? Bəli, bəli. Deməli, orada Ramazanlı Elçin sizin işçidir. Biz həmin kənddə bələdiyyə idarənin qarşısında çəkilişdə olanda o bizə yaxınlaşdı, bir iddia irəli sürdü ki, ayın 19-u 3-cü ay 2024-cü ildə bələdiyyə sədri Nicat Abbasov, siz, təsərrüfat müdiri, bir də baş vergi müfəttişi, Famil. 4 nəfər onu otaqda döymüşsünüz. Bununla bağlı nə deyə bilərdiniz? Döyülməyib o adam. Bəli. O arvad kimi qaçdı polis ora bilər şikayət. Əmək haqqı bu ailəmdir, 19-da. Yəni bir cəmin zəfir vardı, 170 manatadan mən əmək haqqı yandım. Bu da bu xaltırdır, da bu xaltırdır. Hə, deyil əmək haqqı buraxmıram mən. Niyə buraxmışsan bala? Nə səbəb buraxmışsan? Nəyə kütü buraxır? Niyə buraxmışsan? Bundan qabağa buraxırdı, indi buraxmışsan. Mənim üç dəfə əmək haqqımı buraxmıyor. Mən regional zəngəri eləyəcəm deyəsən, bunun iştəhalı yoxlatdırdım. Orada heç kim onu döyüb eləmiyib. Orada hamısı yalandı. Orada qazı da vardı, Nicat da. Hamısı 5-6 nəfər orada. 5-6 nəfər onu nəyə görə döyülməlidir? Nəyə səbəb edilməlidir? Elə bizdə də maraqlısı odur ki... Yalan söz, aş, yalan söz. Mən nə soruşsunuz da yalan söz. Yəni döyülmə faktı olmuyor, deyilə mi? Əl müdür sahibisə bu xaltı. Heç onu eləyirsə, onu nəyə lazım? Ya müdür çıxmalı, ya da o çıxmalı. Əmək haqqı üstə söhbət olur, əmək haqqı. Yəni iddiamları siz qəbul etmirsiniz? Qəbul eləmirəm, mən ki, onu yazıq, yalan. Murad Göytəpəli, İlham Seyfiyev, Hidayət Ağayev, Regional TV, Cəllabad.